Dersimizde hər birinizi xoş gördük. Bugün ekonometrikadan sadece 5-ci dersimizdir. Bu ders kovariasiya ve dispersiya kaydaları ve korrelasiya hakkındadır. Zaman zaman hayatımızda elə hadiseler baş verir ki, bu hadiseler arasında bir əlaqə görürük biz. Qabaqcadan bunu müəyyənləşdirə bilirik. Bu hadiseler arasındaki əlaqəni biz kör təbii müşahidə etsək də, statistika elmində, ekonometrikada həmçinin onlar arasındaki əlaqə dispersiya və kovariasiya kəmiyyətləri vasitəsində ölçülür. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa dəvət edirəm. Kanala abunə olun, zəngə düyməsini basın ki, yeni gələn videolardan xəbərdar olasınız. Kitabımız eyni ilə keçən dəfəki kimi də dediyim kimi Christopher Dougherty'nin Introduction to Econometrics kitabıdır. Ekonometrik giriş kitabıdır. Bir her zaman bu kitabdan keçirik. Bu video bir neçə hissədən ibarət olacaq. Çünki bu gözləmlər, bu statistik terminlər, statistik kəmiyyətlər daha bir geniş bir şeyləri əhatə etdiyi üçün ona görə bunları biraz geniş şəkildə izah etməyə çalışacağım. Demək, buradan bir belə deyək, boş səhifə açıb oradan başlamaq istəyirəm. Çünki burada müəyyən bir izah vermək istəyirəm. Deməli, belə. Okey. Demək, dediyim kimi, hadisələr haqqında əlaqələr var və bu əlaqələri biz necə ölçməliyik və necə arasındakı əlaqələri müəyyənləşdirməliyik. Keçən dərslərimizdə biz hər hansı bir gözləm haqqında, hər hansı bir təsadüfi dəyişən haqqında danışmışdıq və həmin təsadüfi dəyişənin dispersiyasını biz hesablamışdıq. Daha doğrusu, yəni dispersiyanın riyazi varians eyni şeydir. İndi onun qısa olaraq sizin yadınıza salacağım və variansla dispersiya arasındakı fərqi sizin üçün izah edəcəm. Deməli, x gözləmimiz var idi, hər hansı bizim x-imiz var idi və ki, bu x-imiz bizim müəyyən bir kəmiyyətlər alır. İki, məsələn, 5 alır, 3 qiymət aldı, 4 qiymət alır və də 8 qiymət alır və bunların hər birinin də nəyi var? Probability, yəni onların ehtimalları var. Məsələn, deyək ki, 5-in ehtimalı 0,25-dir. Gəlin, bunlara hər birinə ayrıca olaraq, yəni eyni ehtimallar verək. 0,25-i hər birinə 25% ehtimal verək. Hər birinin 25% ehtimalı var. Bunda həmçinin bu da 25% ehtimalı var. Yəni, toplam ehtimal hamımız bildiyimiz kimi də 100%-ə bərabərdir. Yəni, 1-ə bərabərdir. 100%, yəni 1-dir. Burada qeyd edək. Biz, deməli, dispersiyanı necə hesablayırdıq? Çox sadə şəkildə hesablayırdıq. İlk əvvəl hamısının kvadratlarını tapırdıq. Yəni, kvadratlarını tapırdıq. Gəlin, bunların hamısının kvadratlarını tapaq. Kvadratlarını tapaq. 25. Burada 9. Burada 16. Və burada da 8. Yoxsa, sorry, 64. 64. Deməli, sonradan bunların eyni idi. Bunların hər birini nəyə vururduq? Bunların ehtimalını vururduq. X-in kvadratı vurulsun pi-yə. Ehtimalını vururduq. Deməli, 25-i, 0-dən 25-ə vuranda, əlbəttə ki, bunun 4-də 1-i eləyir. Bu eləyir 6 tam. Sonra belə yazıqda 6-dan %25, sonra 9 vursan 0-dan %25, bu deyilir 2-dan %25, 16 vursan 0-dan %25 edir, bu 4, 64 vursan 0-dan %25, bu deyiləcək 16. 16. Bunları hamısını hesablayıb, bu edir 5. Bu eləyir 6, 2, 4, 10, o da 2, 12, o da 6 eləyir, 18, 1, o da 1, 2. Deməli, 28 tam 10-da 5. Biz bunu tapandan sonra nə edirdik? Biz sonradan bunu ehtimalın, yəni təsadüfi dəyişənin ehtimalının kvadratından çıxırdı. Daha doğrusu, təsadüfi dəyişən riyazi gözləməsinin kvadratından çıxırdı. İndi təsadüfi dəyişən riyazi gözləməsini tapaq. Bu necə tapırıq? X-i vururuq hər birinin gözləminə. 5 vurulsa 0-dan %25 edir. 1 tam %25.
3 vurulsun 0 tam %25 eder 0 tam %75. 4 vurulsun 0 tam %25 eder 1. Hemşire 8 vurulsun 0 tam %25 eder 2. Olar üst üste gelen değeri 0, 0, burada 1 kalır, 1, 1, 7, 1, 1, 2, o da 2, 4, o da 1, 5. Tam oldu 5. Deməli, varyansı necə hesab edirik? Varyans, daha doğrusu, dispersiyadan söhbət gedir. X-in varyansı bərabər olacaqdır nəyə? Deməli, x kvadratının riyazi gözləməsi bərabər olur nə üst çıxırdıq nəyi? Sorry. Çıxırdıq x-in riyazi gözlənməsinin kvadratını çıxırdıq ondan. İndi bu bizim halımız necə eləyəcəyi? 28 tam onda 5-dən çıxardıq biz 5-in kvadratı ilə 25. Qalır bizdə nə? 3 tam onda 5. Mən bunları nə üçün izah edirəm? Varyansla kovariasiya arasında fərq görürsünüz. 3 tam onda 5. Əgər biz bunun standart deviation-ını hesablamaq istəsək, əlbəttə ki, kök altında 3 tam onda 5-i hesablayarıq. Bu da onun olacaq nəyi? Standart sapması. Ümumiyyətlə, birinci müəyyənləşdirək ki, kovariasiya necə hesablanır? Kovariasiya hər hansı bir x və y dəyişən arasında kovariasiyanı hesablamaq üçün nə etmək lazımdır? X-dən onun riyazi gözləməsini çıxırıq hər birini. Sonra Y-dən onun hər birinin riyazi gözləməsini çıxırıq. Sonra nə edirik? Onların bir-birini, hər bir gözləmin riyazi gözləməsini çıxıb, yəni hər bir, mən X təsadüf edəyişinə daxil olan hər bir X-in, hər bir X-in, gəlin belə göstərim, burada belə göstərək. Bu formada göstərim. Deməli, bizim nəyimiz var? Bizim X-imiz var. X1, X2 və s. XN-ə qədər, düzdürmü? Və bunun nəyi var? PX, yəni P-nin elə bilir ki, X-in nəyidir? Ehtimallarıdır. Bu da P1, P2 və s. PN-ə qədər. Sonra nəyimiz var bizim? Bizim Y-imiz var, düzdürmü? Y-in hər biri nədir? Hər bir gözləmi var, hər bir aldığı qiymətlər var. Y-N-ə qədər, düzdür? Və onun da hər birinin nəyi var? Ehtimalları var. P1, P2 və s. PN-ə qədər. Biz nə edəcəyik burada? Biz bu hesablamaq üçün nə edəcəyik? Deməli, kovariasiya bərabər olacaq. Kovariasiya x, y arasında kovariasiya bərabər olacaq nəyə? Deməli, hər bir, yəni hər biri üçün olacaq bu. Deməli, necə olacaq? X 1 çıxılsın mu 1, yəni bunu riyazi gözləməsini hesablayandan sonra onun elə bir ki mu x alınır da bizim riyazi gözləməmiz belə deyək x-in riyazi gözləməsi olur mu x. Hər birini ondan çıxırıq. Vururuq nəyə? Y-in də hər birinin çıxırıq onun nəyindən? Onun riyazi gözləməsindən. Düzdür. Və bunu, yəni plus, axıra qədər davam edirik. Hara qədər? X, N-ə qədər. N çıxılsın, mu x vurulsun, y. N çıxılsın, mu y. Məsələn, bu forma bir-birindən çıxıb, hamısını elə bil ki, bir-birinə vurub toplayırıq. Deməli, qayda belədir, yəni hesablama qaydası belədir. Bunları bir-birinə vurandan sonra bizim deməli, kovariasiyamız alınır. Kovariasiya əmələ gəlir. Demək, gəlin real misal üzərində bunu yerinə yetirməyə çalışaq. Gəlin çox xırda və qısa bir misal üzərində yerinəməyə çalışaq ki, biz bunu rahat şəkildə başa düşək. Deyək ki, bizim x gözləmimiz var və x-in hər birinin rəqəmləri var. Deyək ki, məsələn, 2, 4 və bir də 5 varımızdır. Və bunların hər birinin nələri var? P-ləri var, düzdürmü? P. Demək ki, P bizdə nəyə bərabərdir? X üçün də belə çəkək. Deməli, deyək ki, bunun ehtimalı 0,3-dür, bunun ehtimalı 0,4-dür, bunun da ehtimalı 0,3-dür.
Yani elbette ki bizim eğitim al hemşe neye beraberdi? Bire beraber. Sonra gelin biraz daha saliqəli eləyək yenə də. Aha. İndi deyək ki bizim bunun ehtimalını hesab deməli ehtimalını hesablayaq. Bunun ehtimalını hesablamaq üçün nə etmək lazımdır? Hər bir gözləmi bir-birinə hasilinə vurub bir-bir vurub və toplamaq lazımdır. Çox asan şəkildə bunu yerinə yetiririk. Deməli gəlin bunu şifahi şəkildə bu dəfə 2 dəfə 0.3 eləyir. 0.10.6 üstə gəlsin 4 dəfə 0.4 eləyir. 1.10.6 üstə gəlsin 5 dəfə 0.3 eləyir. 1.10.5 üst-üstə gəldikdə hamısını bu əlbəttə ki ehtimal 1-ə bərabər. Üst-üstə hamısını bir-birinə gəldik. Üstə gəldikdə 2.2 üstə 1.5 eləyir. 3.7. 3.7. Tamam. Biz x-in riyazi gözləməsini, belə deyək də, riyazi gözləməsini hesabladıq. Bu nəyə bərabərdir? 3.7-yə. Daha şəkildə hesabladıq. İndi yəni bu sistemi pozaq hesablamışıq, problem yoxdur. 3.7. İndi deyək ki, bir y gözləmi də götürürük, y gözləmi götürürük və y gözləmini də başqa rəqəmlər veririk burada. Gəlin belə deyək, y-ə veririk burada, məsələn, deyək ki, bu 10 rəqəmi alır, bu alır burada, deyək ki, 15 rəqəmi alır və bu da alır 18 rəqəmi. 3 dənə başqa bir rəqəmlərdir və onların hər birində nələri var? Deməli, py. Py nə deməkdir? Bu da bunun ehtimalıdır. Y-də öz ehtimalları var. Məsələn, deyək ki, bunun ehtimalı olur 0.4, bunun ehtimalı olur 0.2 və bunun da ehtimalı olur 0.4. Əlbəttə ki, hamısı edir 1. İndi biz bunun da, yəni Y-in də biz deməli, riyazi gözləməsini hesablasaq, Y bərabərdir, riyazi gözləmə Y bərabərdir nəyə? Deməli, hər birini buracaq bir üst-üstə vurarıq. Deməli, 10 dəfə 0.4 eləyir 4, üstə gəlsin deməli 15 dəfə 0.2 eləyir 3 üstə gəlsin 18 dəfə 0.4 də eləyir 4 dəfə 18 72 7.2 normalda bizə nə verəcək? Ümumi hamısı 4, 3, 7, 7, 14 14.2 bu da oldu riyazi gözləmi 14.2 yaxşı, bu hissələr aydındır bu hissələr də aydındır yaxşı, biz bunu riyazi kovariyasiyasını necə hesablayacağı kovariyasiyasını necə hesablayacağı kovariyasiya bayaq dediyim kimi düsturba bu formadadır x, y üçün necə olacaq hər bir gözləmi bir-birinə vuracaq yəni hər bir gözləmi onun çıxıb onun elə bil ki digərinin o gözləminin onun riyazi gözləməsinə çıxıb bir-birinə vurarıq yəni praktik olaraq bu formadadır deməli x1 nədir 2-dir düzdür mü? 2-ni çıxacaq onun riyazi gözləməsində də 3.7. Vurarıq nəyə? Bu birinci göstəricidir. Bu x1-dir, düzdür mü? Bu da x y1-dir axı. Yəni eyni ilə nə üçün eləyəcəyik bunu? y1 üçün eləyəcəyik bunu. Vururuq nəyə? y1 10-dan çıxacağı nəyi? 14.2-ni. Praktik olaraq belə çıxdı. Sonra üstə gəlir nəyə? Növbətini 4-dən çıxarıq nəyi? Yenə də 3.7-ni x-in riyazi gözləməsini. Sonra nəyə vuracağıq? y-in, yəni riyazi gözləməsi 15-dən çıxarıq. Nəyi? 14.2-ni riyazi gözləməni. Və üçüncü bizim nədir? Yəni biz bunu daha asan eləmişik, 3 dənə gözləmə eləmişik burada. Deməli 5-dən çıxarıq 3.7-ni. Vurarıq nəyə? Deməli 18-dən çıxarıq. Deməli 18-dən çıxacaq 14.2-ni. Və bir-birinə hasil var. İndi bunu tez bir zamanda biz hasilini hesablayaq. Beləliklə dostlar, hesabladıqdan sonra biz nə alırıq? 12.32 %32. Deməli bizim yəni kovariyasiya praktiki şəkildə hesabladıq. X və Y üçün kovariyasiyamız bizim nəyə bərabərdir? 12.32%. Demək, kovariyasiyanın müsbət olması, mənfi olması və ya sıfır olması bizə nə verir? Müsbət olması bizdə onu verir ki, əgər kovariyasiya müsbətdirsə, deməli, iki dəyişən arasında
belə deyək də, düz mütənasib əlaqə vardır. Düz mütənasib əlaqə nə deməkdir? Gəlin belə bir şey sizə göstərim. Ümumiyyətlə, kavariyasiyalar arasında əlaqələr necə olur və onu sizə göstərim. Demək ki, deyək ki, məsələn, bayaq dediyim kimi, sorry, belə deyək də, belə bir qrafik çəkirəm və bizim sorry, belə çəkək. Aha, bizim gözləmlərimiz var da, bayaq dediyim kimi x-imiz var və y-imiz var. Gəlin burada yazaq belə. Bu bizim x-imizdir və bu da bizim y-imizdir, düzdürmü? Və x-in və y-in aldığı qiymətlər var, müvafiq olaraq qiymətlər var. Və biz, deyək ki, məsələn, x-in, deyək ki, məsələn, 2 qiymətində, nə bilim, y alırdı, məsələn, 10 qiymətini burada, düzdür. Daha doğrusu, belə bir nöqtə verək də burada. Hər hansı bir nöqtə verir. X-in 4 qiymətində Y alırdı, nə bilim, deyək ki, 14 qiymətində burada belə bir şey. Və nə bilim, 8 qiymətində başqa bir qiymət alırdı. Deməli, bu nə deməkdir? Deyək ki, məsələn, bizdə bu 2, 4, 8 yoxdur və çoxlu var. Yəni, belə çoxlu bir rəqəmlər var və alınan çoxlu qiymətlər var. Qiymətlər var, topası var. Əgər biz deyirik ki, kavariyasiya bizdə müsbətdir və müsbət olan kavariyasiya haqqında danışırıqsa, müsbət olan kavariyasiya haqqında danışırıqsa, bu müəyyən nə verir bizə? Müəyyən bir pozitiv trend verir. Yəni, bu o deməkdir ki, yəni, bu topallar yəni, bu istiqamətdə hərəkət edir. Yəni, bu istiqamətdə gedir. Yəni, bu nə deməkdir? Burada düz mütənasiblik var. Tamam mı? Yəni, düz mütənasiblik var. Amma ola bilər ki, başqa bir məsələ ola bilər. Gəlin, bir başqa bir cədvəl göstərim sizə. Deməli, deyək ki, belə bir bizim dəyişənlərimiz var. X və Y dəyişənlərimiz var. Mən bunu təqribən belə bu formada çəkirəm. Bizim X-imiz var. Deyək ki, məsələn, X-imiz var. Və bizim Y-imiz var. Bu başqa X-lər və Y-lərdir. Və X-in və Y-in aldığı qiymətlər var çoxlu. Və Y-in də aldığı qiymətlər var. Yəni, X-dən doğan Y-lər var. Və ya fərqi yoxdur. X-in bu qiymətini Y bu qiymət alır. Deyək ki, məsələn, günün bu günündə bu qədər bu olub, bu qədər bu olub, bu qədər bu olub və həmin vaxtlarda Y-lər bunlar olur. Əgər X-in kiçik qiymətlərini Y böyük qiymətlər alırsa və X-in qiymətləri böyüdükcə Y-in qiymətləri kiçikləşirsə, azalırsa. Deməli, nə olur burada? Burada artıq mənfi, hər şey aşağıya doğru trend olur və orada kavariyasiya nə alınır? Kavariyasiyanın qiyməti mənfi alınır. Mənfi qiymət alınır. Burada müsbət qiymət almışdı kavariyasiya. Burada isə mənfi qiymət alır. Yəni, daha böyük və mənfi qiymətlər alır. Burada nə deməkdir? Biz deyirik ki, X və Y dəyişənləri arasında tərs mütənasib əlaqə var. Biri artanda, o biri azalır. Tamam, bu belə. Amma bəzən elə hadisələr var ki, onlar bir-birlərindən asılılığı yoxdur. Asılılığı yoxdur. Məsələn, belə bir gəlin, bir dənə burada cədvəl çəkirəm belə bu formada. Deyək ki, məsələn, bizim X gözləmimiz var və bizim Y gözləmimiz var. X-in aldığı qiymətlər var. Yəni, mən burada təqribən çəkirəm. Yəni, siz bunu dəqiq deyə bilərsiniz, ardınsa baxa bilərsiniz. Aldığı qiymətlər var. Alınan qiymətlər belə bir qiymətlər topası buludu əmələ gətirir. Burada nə var? Yəni, burada yəni, trendin beləmi olması, beləmi olması, beləmi olması, heç kəs bilmir bunu. Yəni, burada qarışıqdır. Burada çox vaxtı kavariyasiya 0 və ya 0-a bərabər olan bir rəqəm alınır. 0-a bərabər olan bir rəqəm alır, ya 0-a yaxın bir rəqəm alır, fərq etmir. Onda deyirik ki, nədir? Bu iki dəyişən arasında bir əlaqə yoxdur. Bu, kavariyasiyanın mühüm xüsusiyyətlərindən biridir. Bunun daha təkmili forması korrelasiyadır. Biz növbəti dərslərimizdə onu da izah edəcəm mən sizə. Bu, kavariyasiyadır. Kavariyasiyanın xüsusiyyətləridir. Gəlin bu hissəni bozaq hamısını. Belə, əziz dostlar, davam edirik. Baxın, burada göstərir kavariyasiya, yəni deyir ki, əgər X və Y arasındakı əlaqə yəni, yoxdursa, onlar bir-birinə müstəqildirsə, bir-birinin asılılığı yoxdursa, X və Y-in hesablanması, yəni kavariyasiyasının arasında əlaqə bu formada. Yəni hesablayacağı biz, gətirib sıfıra çıxaracağı biz, yəni sıfır olacaq biz. Əgər biz assume eləyirik ki, və ümumiyyətlə, ehtimalımız və ya ki, məsələn, hadisəmiz fərq etməz. Hər iki halda, yəni X ilə Y arasında, X və Y dəyişənlər arasında bir əlaqə yoxdursa, bu əlaqənin olmaması, demək, onlar arasındakı kavariyasiyanın sıfıra bərabər olması və ya sıfıra yaxın bir rəqəm olmasına gətirib çıxarır. Belə, əziz dostlar, videomuzu izlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olun, yeni videoları gözləyin, gözdən qaçırmayın. Hər birinizə təşəkkür edirəm, sağ olun.